proses təqribən bu şəkildə irəliləyir. Genetikası dəyişdirilmiş göbələyimizin həyat fəaliyyəti boyu istifadə edəcəyi qidalı mühitdir. O qidalı mühiti burada gördüyünüz kimi petri qablarına boşaldırıq. Ondan sonra əlimizdə olan genetikası dəyişdirilmiş mikroorqanizmalardan götürüb həmin qidalı mühitə yerləşdiririk. Qidalı mühitin bərkidiyindən əmin olduqdan sonra steril kabindən götürüb inkubasiya otağındakı inkubatorlardan birinə yerləşdiririk. İnkubasiya otağına inkubatorlardan birinə yerləşdirildikdən sonra təyin olunan temperaturda müəyyən müddət ərzində orada baş verəcək proseslərin nəticəsini gözləyirik. Ondan sonra əmələ gələn məhsul toplanılır və istifadə olunur. Süni qidaların hamısı zərərlidir və yaxud da hamısı xeyirlidir, yanaşması da düzgün deyil. Burada da yenə individual yanaşma göstərmək gərəkdir. Laboratoriya şəraitində hazırlanmış ətin, misal üçün, yağlılıq dəyəri digərinə nisbətən az olur. Bu, müsbət tərəfə hesablana bilər. Digər tərəfdən şirəliliyi çox olur. Dadından nisbətən fərq hiss olunur. Bu da ondan irəli gəlir ki, normalda heyvan orqanizmində bilirsiniz, sinir toxumaları da keçir, sümük mövcud olur orada, qan damarları və s. Amma laboratoriya şəraitində hazırlanmış ətdə bu, belə deyək, atılacaq hissələrin heç biri olmur. Məsələn, qoyun əti. Biz bilirik ki, bəlli yaşdan sonra, 40-45 yaşdan sonra təzyiq problemlərindən ötürü biz qoyun ətini yiyə bilmirik. Amma o dad hər kəsin xoşuna gəlir bizim ölkədə. Amma süni ətdə biz o dadı yaradıb təzyiq qaldırmayacaq parametrlərdə qoyun ətinə bənzər ət istehsal edə bilərik. Təbii ət yerinə süni ət istifadə elədiyiniz zaman onun içərisində olan orqanizmanı istəyə uyğun dəyişə bilirik. Hələ tutalım, adam şəkər xəstəsidir və yaxud da ki, təzyiq xəstəsidir. Təzyiq xəstəsi olan zaman ona istifadə etməyəcəyi, yəni onun istifadə etdiyində hər an bir ziyan verəcəyi hissəni o ətə daxil etmirlər. Rasional məntiqlə düşünsək, heyvan əti alırıq bazardan. O ət, o heyvan harda otlayıb bilmirik, nə yeyib bilmirik, hansı şəraitdə saxlanılıb bilmirik. Gətirir bir qəssab qardaş, kəsir, biz də gedib o əti alırıq, gəlir, misal üçün, hansısa bir infeksiyon xəstəliyə yoluxuruq və ya onun tərkibində bilmirik o heyvan zərərli bir şey mi yeyib. Təbii məhsulların riski böyükdür. Yetişdirilmə riski, onların, məsələn, tutalım deyək ki, biz buğda əkirik, onun olma ihtimalı var, hava şəraitinə uyğun olmaya da bilər. Yəni, riskləri çox olduğu üçün süni qidaların belə bir riski yoxdur. Hazırlanmış bir reseptura var, hazırlanmış bir sistem var və onun nə qədər çıxa biləcəyini təxmin edirsiniz ki, bir saat ərzində bir ton məhsul mən oradan aldım. Süni ətin insan orqanizminə çox zərəri isə onun laboratoriyada hazırlama mərhələsində orada müxtəlif az miqdarda da olsa kimyəvi maddələrin istifadə olunmasıdır ki, onların insan orqanizmində toplanması müxtəlif problemlərə gətirib çıxara bilər. Ümumiyyətlə, bu proses nəticəsində alınmış məhsulun istehsalından sonra insanlarla bir belə deyək, insanlardan nümunələr toplanmalı və analiz edilməlidir ki, bu məhsul orqanizmə daxil olduqdan sonra metabolizm necə gedir, hansı qalıqlar orqanizmdə toplanır və s.